oğlan evi sənə baxmır ki, sən də karantində dərs çəkirsən. Oğlan evi mənə baxmır, Nazirə xanım, o qız evindən soruşun, Elvindir qız evi. Doğrudan bu nişanlının heç sənə bir... Yoo, niyə ki? Nə gətirir, bax bu karantində sənin əlindən nə ilə tutub? Nə ilə tutub? İndi hamının olduğu kimi hər bir ailədə yəqin ki, yəni çıxacaq bir yerimiz var, onları hamısını yəni kömək edir, bilir müğənniyəm, çətinliyim olmasın, özünüz yaşı bilirsiniz də, geyim, keçim, gəzmək, nə bilmə, haradasa oturmaq, nəsə almaq, o mənə hədiyələr. Məsələn, ən güzəl hədiyən, sırğan deyəsən, oğlan evlində, hə? Yo, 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 üzüyüm var. Qızıldı, briliyant qaşı ilə, hə, al. Bu geyim-geyim demişkən, bu 38 manatlıq paltar zat haqqüs aldılar. Allah, mən bilmərəm, bax, elə yaxşı oldu sənə verilişində açıqlama. Əslində, o paltar, mən pul verməmişəm o paltara. Aha. Yəni, özünüz də yaxşı bilirsiniz. Paltarı sənə verən deyil, 1000 manatdır. Vallahi qiymətini demeyib, sadəcə götürdü həmən jurnalist, birdən, yəni, tam diqqətlə baxsanız... Hər şeydən xəbəri var. Allah, yox, mən əslində heç vaxt nəyisə qiymətini açıqlamamışam, o qiymətlə təkəbürlü eləyən insan deyiləm. Mən sevmirəm, valla ilə şey. Mən deməmişəm orada 1000 manat, deyək ki, bəsə işitim 1000 manatı, mən də belələdim, nə 1000 manat belə? Dedim, hə, valla necə edirsən, elə də olsun. Sən deməmişəm, valla deməmişəm. Bəs o 1000 manat sözünü kim deyibdi? Oğlan həmən jurnalist, səs orada vardı, kişi səsidir. Baxsanız, yəni eşitsəz görəcəksiniz ki, kişi deyib. Yəni, 1000 manatı o deyib, sonra sənin paltarının 38 manat olduğu haradan çıxdı? İndi ola bilərdə, nə bilim, çıxdı da kimsə 38 manatlığını çıxardıb da ora. Hə, yəni səninki orijinaldı, o birisi saxtasından. Problem yoxdur, həmən kimdəsə şübhə varsa o paltarı verər əmana, baxsın o materialı. 38 manatlığa da baxar, o birisi sənə baxar. 38 manatlıq paltarı sənə oğlan ev almışdı, yoxsa özü qalmışdı? Nazilə, oğlan evi nə çox deyirsən? Qız evi, yox, oğlan evi, hə, oğlan evi alıb. Hə, oğlan evi alıb, amma qız evi də yoxlayıb. Yoxlayıb, oğlan evi yazıb. Bizim qızımız bahalı qızdır. Nəzərə alın ki, bundan sonra elə paltar almaq lazımdır ki, onun saxtası düzəlməsin.